kanalizasiya sisteminin suyunu ağaçların dibinə axıtırlar. Mingəçevir şəhəri Heydər Əliyev prospektinin bir qrup sakini Kanal 13-ə şikayət ünvanlayıb. Sakinlərin əsas narahatçılığı binaların zirzəmisindəki kanalizasiya sularının prospekt boyunca ağacların dibinə axıdılmasıdır. Sakinlər əlaqədar qurumlara və uzun müddətdir ki, Mingəçevirin deputatı olmuş Aydın Mirzazadəyə müraciət ediblər. Onlar şəhərin kanalizasiya sisteminin yenilənməsi üçün ayrılmış pulların təyinata uyğun xərclənmədiyini iddia ediblər. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Baxın, Mingəçevir şəhər Heydər Əliyev prospekti 72A mənzil ev. Kanalizasiya sisteminin suyunu ağacların dibinə axıdırlar. Baxın, 12 milyard manat pul ayrılıbdır Mingəçevir şəhərin kanalizasiya sisteminin təkmilləşdirilməsinə. Baxın, bu da bizim Azərbaycan. Bu da inkişaf. Ay təzə deputatlar, Mingəçevirin deputatı olmaq istəyənlər. Aydın Mirzazadə, deputat, təzədən deputat olmaq istəyirsən. Bir dəfə maraqlanmışam bu. Bu pullar, bu şəhərə ayrılan pullar hara gedir, nəyə gedir, kimə gedir. Budur sizin inkişafınız.